Bir bakış bazen yeter abi. Bazen bir bakış bütün dünyanı değişer. Ve o bakış yaşıl olanda hikaye başlayır. Bir gün seni gördüm küçenin bir yanında, sanki dayanmıştın ele öz alında. Dünya dayanmış kimi baktım o anda, yaşıl gözlerin kaldı benim ağlımda. Adını bilmedim kim olduğunu da, ama bakışın düştü düz yüreğime. Bir bakışın vardı bahar kimiydi, sanki kışın içinde güneş kimiydi. 2-3 gündür seni görürəm ərdən, sakitcə baxıram uzaqdan xəbərsiz sən. Bilmirəm xasiyyətin necədir hələ, amma o gözlər ürəyimə düşdü belə. Yaşıl gözlərin gecə kimi parlayır, baxışın ürəyimi yavaş yavaş yandırır. Bir baxışın yetti dəyişdi taleyim, yaşıl gözlərin oldu mənim hekayəm. Yaşıl gözlərin bir sir kimidir, baxışı qəlbimə yazı kimidir. Bir gün deyəcəm sənə sevgimi mən, o gün dəyişər bəlkə də həyatım mənim. Bəzən deyirəm yaxınlaşıb danışım, sadə bir salamla söhbətə başlayım. Amma yenə dayanır ürəyim biraz, bəlkə də tələsmək doğru deyil hələ. Hörmətlə baxıram uzaqdan sənə, çünki sevgi tələsməz heç vaxt heç kəsə. Zaman keçdikcə bəlkə tanış olarıq, bir gün gülüşündə biz yol taparıq. Gecələr bəzən düşünürəm səni, yaşıl gözlərim gəlir yuxularıma yenə. Bir baxışın var idi sakit və dərin, sanki bütün dünya gizlənmiş içində. Yaşıl gözlərin gecə kimi parlayır, baxışın ürəyimi yavaş yavaş yandırır. Bir baxışın yetti dəyişdi taleyim, yaşıl gözlərin oldu mənim hekayəm. Bəlkə bir gün yollarımız kəsişər, səmimi sözlər ürəyimizə yetişər. O gün desəm sənə içimdəkini, bəlkə də anlayarsan sevgimi. Mən sadəcə gördüm bir gün səni, bir baxış yetti dəyişdirdi məni. Bəlkə sən bilmirsən hələ bu hekayəni, amma ürəyim yazıb artıq adını. Yaşıl gözlərin yaddaşımdadır, hər baxışın ürəyimə yadigardır. Bir gün deyəcəm qorxmuram artıq, bəlkə də o gün başlayar sevgi artıq. Yaşıl gözlərin gecə kimi parlayır, baxışın ürəyimi yavaş yavaş yandırır. Bir baxışın yetti dəyişdi taleyim, yaşıl gözlərin oldu